Dostlar, bugün testimizdə 148 maşından sonra ilk dəfədir ki, Mazda test edirik. Təsəvvür edin, 148 avtomobil test edirsə, ondan sonra bir dənə də Mazda olmur. Amma bu Mazda elə-belə Mazdadır. Bir dənə şey vardı, mahnı, maşınım Mazda, ayağım qazda. Və biz bugün dünyanın ən təhlükəsiz avtomobilini test edirik. Bəli, 2020-ci il üçün Euro NCAP nəticələrinə görə dünyanın ən təhlükəsiz avtomobili Mazda CX 30. Deməli belə, təhlükəsizlik, Euro NCAP, mən bütün bunlar haqqında danışacağım. Amma gəlin ənənəvi olaraq avtomobilin dizaynından başlayaq. Birincisi, Mazda avtomobilləri dizayna görə başqa nə Yapon, nə Alman, nə Çin, nə Koreya, heç Amerika avtomobillərinə də bənzəmirlər. Yəni, unikal bir dizayndır. İki, Mazdanın dizaynında mənim ən çox xoşuma gələn element onun klassika ilə müasirliyin birləşdirilməsidir. Həm arxa deməli işıqlarda, həm ön işıqlarda, həm salonun deməli interyerində onlar klassikadan nəsə əxz edirlər və onu müasirləşdirərək bizə təqdim edirlər. Bu avtomobilə baxanda öndən çox aqressivdir. Və üstə gəl, biz onun yanından baxırıqsa, buradan baxın. Sanki dəbilqə taxmış bir motosikletçidir. Və zəhimlə sənə baxır. Yəni, avtomobilin daha güclü və sportiv olduğunu göstərmək üçündür bu dizayn. Bu işıqlar LED işıqlardır və Matrix işıqlardır. Yəni, qarşıdan avtomobil gələndə sürücü tərəfdən qarşı yoldan işıqları söndürür. Bu Matrix Volkswagen Tiguan'da necə işləyir? Biz onu sizə göstərmişdik. Yəni, tam LED işıqlardır. Burada isə dönmə işıqları yerləşdirilib. Sözün açığı, indi mən yandırım dönmə işıqlarını. Dönmə işıqları aşağıdadır. Düzdür, onun daha yuxarı şeyində güzgüdə təkrarı var. Amma dönmə işıqı aşağıda olur, bu palçıqda filan da biraz görsənməyə bilər. Amma siz baxın, görün dönmə işıqı necə sönür. Bir var belə yanır, birdən-birə sönür. Burada biraz yumuşalma var sönəndə. Bu onun premiumuna işarədir. Əslində Mazda öz avtomobillərini mass marketdə daha çox premiuma yönətməyə çalışır və bu həm görünüşdə, həm radiator barmaqlığında fikir verin. Bizim bir çox avtomobillərlə bağlı danışan deyirdik ki, bunu şişənin altına keçirdə bilərsən də loqonu. Burada da keçirdiblər, yəni qabarıq loqo deyil. Yəni, premiuma göstəriş verir. İki, kapotun quruluşuna fikir verin. Sırf, birisi də Mazda özü həm də sportkar istehsalçısıdır. Onun dünyanın ən çox satılan roadsteri, məhz Mazdanın roadsteridir. Bu dünyada ən çox satılan roadster olub, şəkilini görürsünüz. Yeri gəlmişə, Bakıda var və mən onu test etmək istəyirəm. Dizayn öndən baxanda, sən başa düşürsən ki, bu tamamilə başqa bir maşındır. Rəng isə, sizə deyim, Mazdanın ənənəvi rəngidir. Yəni, Mazdanın bir çox avtomobilləri məhz bu rəngdə olur. Mazda CX-30 Mazdanın yeni bir platformasında inşa edilib və bu yeni platformada daha texnoloji, daha təhlükəsiz və daha güclü avtomobil istehsal edə bilirlər. Nəticədə bu platforma ilk dəfə olaraq Mazda 3-də tətbiq olunub, yəni avtomobil belə deyək də, hatchback-in və sedanın bazasının üzərindədir və onun hündürlüyünü, yəni yerdən olan hündürlüyünü qaldırıblar. Clearance-ini bu olub 180 mm, yəni yerdən olan hündürlüyü 180 mm-də 18 cm-dir. Biz bilirik ki, hətta 14 cm-lik yerdən hündürlüyü olan crossover-lər də var. Bəli, bundan hündür crossover-lər var, hansı ki, kompakt crossover sinifində 19 mm, hətta 20 mm, 20 cm yerdən hündürlüyü olan avtomobillərə crossoverlərə rast gələ bilərik. Yəni, bu tam yeni bazadır. Mazda 3-ü bir qədər hündürləşdiriblər, arxadan biraz kəsiblər, eliblər Mazda CX-30. Alınıbmı? Kompaktdır, qəşəngdir, rəngi də qəşəngdir, agresivdir.
Ve dünyanın en tehlikeli avtomobilidir. O bari de danışacağım. Keçirik avtomobile yanından bakırıq. Avtomobilin uzunluğunda, yani təxmini olarak 4 metre yakın uzunluğu var. Ve 2900 mm yakın teker bazası var. Tabii ki teker bazası kısadır. Çünkü bu tip avtomobiller kompakt crossover sayılır. Ve ona göre arkada tam 3 nöferin oturması rahat olmayacak. Ama biz avtomobilin arkasına keçende. Baxın. İşığa da fikir verəndə sönməyinə baxırsan var elə yumuşaq sönür. Yəni arxada da elədir. Üstəgəl işıqlar klassik 70-ci illərin avtomobilləri var. Bu 70-ci illərin avtomobillərinin işıqlarına oxşuyur. Bu və stop işıqlar da LED işıqlardır. Yəni həqiqətən avtomobil arxadan çox qəşəng alınıb. Yəni dizayna mən 5 verə bilərəm. SkyActiv G texnologiya bunun həm də mühərrikinin işləmə texnologiyasıdır. Bu avtomobil 4x4'dür, yəni tam çəkiciliyidir. Bəli, Mazda 3 də sedan, Mazda 3 də tam çəkicili avtomobildir və bu zum zum Mazda'nın çox istifadə etdiyi bir kəlmə haqqında mən sizə danışım. Bir çoxları bu zum zum nədir bilmirlər. Yəni Mazdan bir ara marketinqin çıxmış zum zum. Bilirsiniz nədir? Uşaq vaxtı maşını necə sürürlər? Zum zum. Uşağın ilk avtomobillə tanışdığında istifadə etdiyi səs Mazda'ya təqdim olunur. Mazda'nın marketinqində istifadə olan bir səsdir. Zum zum. Həm gücünü bildirir, həm uşaqlıq təəssüratını qaytarır sənə. Bilirsiniz, psixoloji bir şeydir. Sən zum zum eşidirsənsə, yəni altda nəsə eşidir, o mən getdim Mazda almağa. Uğurlu olubmu? Vallahi deyə bilməyəcəm. Çünki əslində Mazda Azərbaycanda daimi müştəriləri olan bir brenddir. Yəni bir insan özünün Koreya avtomobil satın. Bugün gedim bir dənə özümə Mazda alım demir. Koreya satan deyir ki, gedim bir dənə özümə ya Koreya alım, ya Çinli alım, ya başqa bir kateqoriyadan avtomobil alım. Yəni Mazdan öz sevərləri var. Bu Mazdanı başa düşən, bu avtomobilin brendi ilə, marka ilə maraqlanan, sevən, onun fanatı olan avtosevərlər var, onlar alırlar. Keçək bagaj hissəsinə. Bagajda böyük bir biabırçılıq var. Bagaj isə 412 litrdir. Sözün açığı burada əlavə ciblər yoxdur. Burada bir dənə balaca cib var, burada bir dənə cib var və düzdür, səs izolyasiyası var. Üstünü kavralitlə örtüblər. Plastik demək olar ki, yalnız bu hissədədir. Qalan hamısı kavralitdir. Səs edəcəyi, səs səsi ötürməyəcəyi ilə bağlı bir narahatlığımız olmaya bilər. Amma burada Bose audio sistem olduğuna görə bu Bose audio sistem bagajı biraz da daraldıb. Yəni 412 litrdir. Uzaq məsafələrdə çox böyük çamadanlarınız varsa dama bir bagaj yeri sizə lazım olacaq. Çünki bu 412 litrdə hələ bu da var. Sizə kifayət edir. Yəni 1, 2, 3, 4 çamadan. Yəni 4 çamadanımız 5-ci nə belə ardası belə sıxarsan içində banka varsa qırılar falan eləyər, paltarla dağılır. Hə, yəni belə bir şey bagajı çox da böyük deyil. Kompakt crossover-dir. Amma bagaj avtomatik bağlanır. Müsbət cəhətlərdən biri də budur. Kompakt crossover premium avtomatik olaraq bağlanır. Bu sinifdə avtomatik bağlananlar Çində var. Amma kompakt crossover-lərdən orta segment avtomobillər, hansı ki premiuma o qədər də belə yaxınlaşmaq istəmirlər, onlar da bu əllə bağlanmalıdır. Gəlin kapot altına baxaq. Kapotun altında 2 litrli SkyActiv G mühərrik yerləşir və bu mühərrik 150 at gücü verir. Sinifində deməli Skoda Kamiq-də turbo motordur, TSI mühərrikdir, bu Volkswagen motorudur. T-Roc Azərbaycanda yoxdur, orada da gəlsə yenə də turbo motor olacaq. Bu turbo motor deyil, adi atmosfer mühərrikdir. Bu daha etibarlıdır. Yəni bilirsiniz ki, turboda turbo yağma deyilən, yəni turbo çuxur deyilən bir şey var. Bəzi insanlar ümumiyyətlə turbo mühərriklərə qarşı çox skeptik yanaşırlar Azərbaycanda. Ustası yoxdur, problemlidir, qulluq etmə problemi var. Məsələn, ona görə dillər nə edir? Arkadaş, zavod nə edir? Gəl 2 litrli atmosfer qoyaq. Salamatı budur da, 40 ildir bu motor gedir, dayanmır. Salamatı budur. Bəzi adamlar var, bu cür seçirlər. Ona görə bazara uyğun olaraq 2 litrli atmosfer mühərrikdir. 150 at gücüdür və 212 Nm torqdur. Dartqı qüvvəsinə malikdir. Amma Çinlilərdən fərqli olaraq burada hər şeyin üstü açıqdır. Bir dənə bundan başqa 4 silindirli mühərrikdir və mənə elə gəlir ki, əgər biz burada premiumdan danışırıqsa ki,
bu premium LG'yə atır, bu premium elementlərdən istifadə eləyir. Mazda'dır da, yəni yaxşıdır da. Bu tərəfin üstünü bağlamaq olardı. Yəni bura çox açıq olması mənə görə estetik deyil. Yəni bundan qabaqki çəkdiyimiz avtomobillər bu kapotu açırsan tam belə bağlanıb bir dənə gəlib. Sən özü bir dənə şey hiss edirsən. Yox, mən əlimi buna bulaya bilmərəm. Burada isə belə də premium da, nə premium gəl bir dənə deyim. Əlimi salım burada görüm işimi görüm. Yəni bu hissələri bağlamaq olardı. Daha qalın izolyasiya eləmək olardı burada. Üstəgəl gördüyümüz kimi burada dəmirdən istifadə olunub. Onu da hidravlika eləmək daha yaxşı olardı. Yəni sən daha çox premiuma yönəlirsənsə ki, maşının qiymətini indi siz ekranlarınızda görürsünüz. Yəni bu qiymətə hidravlika üstü bağlanmış, daha yaxşı bu tərəfdən izolyasiya elinmiş, olunmuş bir mühərrik hissəsi istəyə bilərsən. Çünki bazarda bu cür təklif edənlər var. Düzdür, aşağı-yuxarı qiymət siqmentində özünün, yəni kompakt crossoverlər arasında belə bahalısıdır. Amma crossover, orta siqment crossoverlər, mass market crossoverlər arasında da, məsələn, Tiguan'a qiymətinə görə yaxınlaşır. Tiguan'a qiymətinə görə yaxınlaşır, amma yəni bunun üstü gərək bağlı olsun. Yəni premium, bu sən kompakt crossoversən, bunu bağla da. Bax, ona görə Çinlilərin qazandığı uğur, bazarda qazandığı uğur buna görədir. Onlar maşının qiymətini biraz aşağı qoyurlar, amma hərdən elə təchizat verirlər. Belə güpbuldadır ey Çinliyə maşını. Sən deyirsən ki, oydu, bu qiyməti gəlib Çinli alaram da. Amma ayda adamlar var ki, ümumiyyətlə onlar üçün Çinlilər maraqlı deyil. Onlar Yapon keyfiyyəti, dözümlülüyü, dəqiqliyi onlar üçün önəmlidir. Bütün bunlar salonda özünü necə əks etdirir? Keçirik salona. Və avtomobillərdə dizayn elə edirlər ki, məsələn, daha az element olsun, amma daha çox funksional olsun. Burada nə ediblər? Biz dedik, axı, bura dönmə işığı idi. Amma fikir verirsiniz, burada artıq başqa bir işıq. Yəni, dönmə işığı söndürəndə artıq digər bir işıq yanır və sizi hərəkət etdiyiniz zaman daha işıqlı yol göstərir. Və Mazda'nın fərqi budur. Deməli, arxada otururam, oturacaq mənə uyğun nizamlanıb. Mənim boyum 1.72-dir və mənim boyda orta Azərbaycan aradan 1.72-1.75 olur da. Yəni, arxada İki yumruq belə də yerləşir, amma ayağımız üçün məsafə qalır. Bax, belə də eləyə bilərik. Oturacaqların, arxa oturacaqların nizamlanması yoxdur. Yəni, bir pozisiyada oturacaqsınız. Ortadan böyük bir tunel keçir. O deməkdir ki, ikinci şəxs hansı ki, burada belə oturacaq. Onun üçün yer dardır. Yəni, bu avtomobil arxada tam 3 nəfərin oturması üçün deyil. Bu avtomobil arxada 2 nəfərin rahat oturması üçündür. Dəri keyfiyyətinə söz ola bilməz. Dəri həqiqətən yaxşıdır. Amma avtomobilin çatışmayan cəhətlərindən biri onun lükunun olmamasıdır. Yəni, Çinlilər bu siqmentdə panorama lük verirlər və ya ən azından qabağa lük verirlər. Lük nədir? Belə bir ki, qutuda oturmusan da, hiss olunur ki, qaranlıqdır, hətta görüntüdə belə görünür. Yəni, qutuda olduğun təsir. Amma lük olsaydı öndə, içəri daha çox işıq daxil olacaqdır. Yəni, zaten arxa pəncərə bir qədər dardır. Dərinin keyfiyyəti, yəni deyirəm, yaxşıdır, oturacaqda belə ergonomikdir, hə, oturmaq olar və üstə gəl, burada prinsipial olaraq Yaponlar, Barmağı keçirdim, nəsə açmaq üçün heç nə qoymurlar. Sən gələk burdan böyle, bunu açmaq. Bir də bir balıç bir şey verdi, əlimdən açım da bunu. Və burdan Yaponiyaya pəncərə yoxdur, amma adətən bəzi istehsalçılar buranı plastik eləyirlər. Burada da dəridir, yəni bunun da üzərindən dəri çəkilir. Və tikişlərdə düzgün tikişlərdir. Yəni düzgün dedikdə, yəni imitasiya, sap imitasiyası deyil, həqiqətən tikişlərdir bu. Premiumdursa bu olmalıdır və arxada da 2 nəfər oturanda da belə qolumuz rahat olacaq. Amma arxa çox maraqsızdır. Burada hava vuruculardır ki, öndən nizamlanır. Yəni sən burdan heç nəyi özün üçün nizamlaya bilmirsən. 101 çıxışı yoxdur, 12 voltluq siqaret oyuğu yoxdur ki, ən azından heç olmasa onunla sən özünə enerji versən. Yəni arxada oturanlar out. Telefonumuz zaryadkası ölüb. Neyiniyim, mənim ki buradadırsan, özün bilərsən, yəni özündən power bank gəzir. Yəni, bu dünyada yəni, minimal olaraq 2 dənəsi burada olmalı idi, 101-si. Hətta mən sizə deyim ki, Skoda Kamiq-də arxada 101 çıxış var. Bir dənə də olsa, heç olmasa çıxış var. Biz çəkmişik də o avtomobilləri. Yəni, arxaya heç olmasa bir dənə 101 verəydilər. 101-si yaxşı, 101-si. Nə olardı bir dənə qoysaydı? Yəni, həqiqətən bir çox şeyləri yaxşı eləyiblər. Yəni, o qapının üstündən dərinin çəkilməsi, plastikin keyfiyyəti, burada səs boğucu, səs gücləndirici, burada plastikin özünün keyfiyyəti. Yəni, yüksək keyfiyyətdədir. Baxırsan, sən başa düşürsən oturduğun maşın ucuzluğu,
deyil. Yəni işlənmə bütün bunların hamısı çox yaxşı işlənir. Burada diod işıqlar, oturacağın başlıqları, hər şey yaxşıdır. 101 yoxdur. Keçək qabağa. Və dostlar, mən sizə bir şey deyim. Mənim Mazda'da xarici exterior dizaynı çox bəyənirəm. O heç öz yerində. İçində də ən çox bəyəndiyim məhz sükandır. Sükan klassikadır. 3 simlidir, amma 70-ci illərin klassik avtomobillərinin üslubundadır. Bu plastikdir. Bunu üstünü dəri ilə örtüsəydilər. Məsələn, salon rəngində burada bir dənə qəhvəyi rəng var. Bu qəhvəyi rəngində bir dənə buranı örtüsəydilər. Çünki burada da istifadə olub o kofe rəngi də. Super olardı. Amma sükan çox rahatdır və bura o qədər genişdir ki, sən alətlər paneli burada rahatlıqla görürsən. Yəni ondan başlayaq ki, sükan mexaniki nizamlanır. Aşağı, yuxarı, dərinə və bayraq. Bu bir. İkincisi, qarşımızda alətlər paneli rəqəmsal deyil. Analog alətlər panelidir. Amma kənarda 100 kilometrə nə qədər yanacaq sərf etdiyimiz, həmçinin yanacağımız bakda nə qədər qalıb, dərəcələr belə xırda elementlərlə göstərib, yenə də sanki bir klassik avtomobil, motosiklet, spidometri təəssüratı yaradır bizdə. Amma müasirliyi də vurublar, deyirlər, burada da bir dənə head-up displayimiz var. Yəni, sən buradan head-up display ilə idarə edə bilirsən. İçərinin eksteriyerini, interiyerini iki rəngli ediblər. Buradan bax, belə bir şey eləyiblər, dəridir, plastikin üzərinə çəkilmiş dəridir və burada da əsl saplardır, imitasiya deyil. Burada da əlavə dəridir. Hava vurucuları iki dənəsi sürücü tərəfdə, digərlərsə aşağıdadır. Yəni adam burada oturanda belə qarnına bir dənə qəşəng hava vurur. Bu da klassik avtomobil üslubundadır. Fikir verin, bir xətt üzrə gedir. Bir xətt üzrə gedir. Burada isə bu sensorlu deyil. İşıq çox belə sönük, belə bulanıq rəngdədir. Super görsənir və sən gecə vaxtı gedəndə sənin gözünə çarpmır. Və burada piano tipli gücü artırmaq və temperaturu da buradan artırsan. Yəni, burada sensorlu heç nə yoxdur. Burada ancaq fiziki düymələrdir. Bu da ergonomikadır. Nədir? Çünki sən sensorda harasa daxil olanda, mən nə qədər ki texnologiya əvəzkarı olsam da, sən o sensorla yerini axtarmaq istəyirsən. Şeydə isə, düymədə isə belədir ki, sən konkret yerini bilirsən də, elə sürə-sürə əlinlə belə eləyə bilərsən ki, artıq bir dəfə öyrənəndən sonra sən artıq yerini bilirsən ki, bu hardadır və dərhal eləyirsən. Bu çox qəşəng görsənib, klassik avtomobilin o radiosu olur, belə piano kimi buradan belə səsi, bir dənə səsi verin filan. Bax, o təəssüratı yaradıblar. Amma ön üstü, burada start-stopdur o heç. Yəni onu burada da yerləşdirmək olardı. Olardı. Amma burada da yerləşdiriblər. Üstü plastikdir. Amma mənə gəlir ki, onun üstü bu tipli metalik olsaydı, qəşəng görsənərdi. Sürətlər qutusudur, bu hamısını haqqında sizə danışacağım. Və bir kiçik monitordur. Monitor belə eninə yerləşdirilib. İlk baxışda monitor ağ-qara görsənir, amma əslində rəngli monitordur. Full HD monitordur. Mən atıram R-ə. Hoppa. Kamera, arxa kamerası var bir dənə. Yəni 360 dərəcə kamera yoxdur. Kamera full HD-dir və sən HD keyfiyyətdə hər şeyi detallı görə bilirsən. Və həmçinin park köməkçisi var ki, döndərəndə hansı bucaq arasında dönürsən və s. Bu superdir. Yəni, bu çox xoşuma gəldi. Üstə gəl, bu sensorlu deyil. Yəni, siz buna vurub, bir dəfə sildin üstünü, artıq tərtəmiz olur, heç barmaq izi filan olmur. Burada xüsusi şayba var. Bu BMW-də, Mercedes-də və ya digərlərində olduğu kimidir. Siz bu şayba vasitəsilə idarə edə bilirsiniz, deməli, bu medianı, tutaq ki, 90 FM-i seçdi. Öz balaca dünyanda yaşa oynayın, çox da uzağa getməm. Bose-dir, düzdür. Daha yuxarı sinif avtomobillərində olan Bose ayarlaması deyil, amma 12 kolonkadır. Pis deyil, hə? Pis deyil. Və burada ana səhifəyə qayıdırsınız. Navigasiya. Burada navigasiya yoxdur. Navigasiya SD kartla olur. Siz Mazda-ya əlavə pul ödürsünüz, sizə xəritə yazırlar. Amma onu da sizə deyim ki, bu Android Car və Apple CarPlay onu dəstəkləyir. Ona görə heç bu naviqasiyaya ehtiyac da yoxdur. Musiqi, informasiya sistemi, deməli, yanacaq sərfiyyatının effektivliyini ölçmə burada mümkündür. Daha sonra avtomobilin özü haqqında məlumatlar və intuitivdir. Yəni, Mazda'nın interiyeri intuitiv dizayndadır. Yəni, lük olsaydı zor olardı. İntuitiv dizayn nədir? Sən bilirsən ki, nə hardadır? Yəni, səs, ötürmə, zolaqlar üzrə hərəkət, qarşıdakı avtomobillə ara məsafəsi
hava vurucular, monitör. Buradan necə idarə olunur? Yəni sən sualın qalmırdı. Aa, bura necə girim? Falan belə şey eləmirsən. Ayda bu falan şeyi harda yerləşdiriblər? Belə söhbət yoxdur. Yəni sən konkret olaraq bir nəyin harda olduğunu bilirsən və dizaynın üstünlüyü ondan ibarətdir ki, o intuitiv olmalıdır. O sənə dizayn sənə kömək eləməlidir. Sən orada çaşbaş qalmamalısan. Məsələn, head-up display-də nə görsənsin? Üstünə vurduq, aktiv, mərkəz olsun, instrumental olsun. Yəni bu bunların hamısını sən rahatlıqla dəyişdirə bilirsən və məncə çox yaxşıdır. Məncə çox yaxşıdır. Sürdükcə nə qədər rahatdır, onu da mən sizə göstərəcəm. Əlavə olaraq 2-3 düymə də buradan yerləşdirə bilər ki, birbaşa məsələn radio və ya MP3 player-ə və ya nə bilim başqa bir şey keçmək istəsən, o düymədən keçəcəksən. MP3 player demişəm, bura bir dənə USB flash kart taxa bilirsiniz və aşağı sürətdə saatda 5-10 kilometrdən video izləməyə də olur. FAT32 formatında olan USB-ləri qəbul edir. Düşürük aşağı, burada telefon üçün xüsusi yer var, amma simsiz şarj etməsi yoxdur. Niyə? Da bu eləmisən, da bu. Sən bunu ona görə qoymuşsan ki, mən bu telefonu bura qoyum, düzdür, baba. Qoydum. Bum, beləsi mənim tokumu yıxsın da. Sənin üçün nə fərqi var, ya qardaş? Buradan da vurdum, sən Android auto elədim də. Bu cibə giririk. Maşın açarlarıdır. Hə. Burada stəkan qablarıdır. Daha sonra, bu, deməli, birisi bu qopardılır. Bu, adicə kağızla yapışdırılıb. Bu niyə görə olub? Çünki bu avtomobil test avtomobil deyil, biz salondan götürmüşük. Çox sağ olsun. Mazda salonu bizə bu avtomobili təqdim eləyib. Ona görə bu təzən salona gedəcək deyə. Bir çox şeylər, məsələn burada kliyonkalar, başlıqlarda kliyonkalar və s. var. Çox istərdik ki, test park olsun. Necə Toyota'da var. Mən test parkda məsələn 100 km, 200-300 km sürərdim. Super olardı. Onda biz daha şeylərdik. Daha sonra bax, fikir verirsiniz, bu dəri çox yumuşaq bir dəridir və səsin izolyasiyası üçün də çox kömək eləyir. Və burada dirsək altı var. Bu dirsək altı biraz belə qəribədir. Çəkdim belə, niyəsə görə buradan belə deşik var. Yəni sən sürə-sürə, qardaş burada bir dənə çək vardı, onu götürüm, gəl. Bu niyə görə belə eləyiblər? Üstə gəl, bir dənə də geri çəkilib. Burada artıq biz USB və 12 voltluq siqaret oyuğu da görürük. Və bu cür açılır. Çox da dərin olmayan, amma içərisi də kavralitdəndir. Burada USB-lərdir. Burada da soyuducu kimi deyil, amma burada bir dənə belə cib var. Yəni sən bura nəsə qoya bilərsən? Başqa şey. Burada başqa bir şey qoya bilərsən. Və belə bir düzdür, belə qəribə bir şeydir. Amma yenə də, yəni daha hündür ola bilərdi. Azərbaycanda xoşdur axı. Ha belə. Şəkil də çəkdirdi. Onu bil ki, mənim kimi tapa bilməyəcəksən. Tanarandan belə getdi. Belə bir şey xoşlayır da. Ona görə Yaponlarda belə bir şey olmadığına görə ona görə eləmiyiblər. Oturacaq çox rahatdır, yumşaqdır. Düzdür, qırağdan qucaqlamaları daha dar ola bilərdi. Amma dizimizin altına qədər gəlib çatır. Oturacaqlar sürücü tərəfdən elektron halda nizamlanır və iki yaddaş paketi var. Oturacaqların iki yaddaş paketi var. Başqa güzgüdür. Ha. Deməli, kimsə maşında kəməri bağlamayımsa məlumat vermədi. İşıq belə, bax, işıq qəşən yanır. Aha, işıq əla yanır. Budur, eynək qabıdır, səs bluetooth üçün mikrofondur. Burada da işıq leddir. Və salam. Yola çıxma lazımdır. Mazda CX-30. Deməli, bu avtomobildə mənim ən çox xoşladığım məsələ dizayn məsələsidir. İndi birazdan onun yollarından, təhlükəsizliyindən, deməli, sükan arxasında olan zaman sürücü olaraq özünüzü necə hiss edəcəyinizdən danışacaq. Orada bizdə bir problem deyilən bir şey yoxdur. Məsələ ondan ibarətdir ki, Mazda CX-30 dünyanın ən təhlükəsiz avtomobilidir. Bəli, bu belədir. Euro NCAP göstəricilərinə görə, bax, zolaqdan çıxanda və kör zolaqda olanda, şey var, məlumat deyirsən. Euro NCAP göstəricilərinə görə bu 5 ulduzdur. Amma Euro NCAP-da əsas məsələ 5 ulduz deyil. Yəni 5 ulduz ala bilərsən, amma 5 ulduz alır. Orada faizlər var. Yəni sükan arxasında sərnişinin qorunması, yanda olan sərnişinin qorunması, arxada oturan sərnişinin qorunması, piyadanın qorunması və avtomobildə olan uşaqların qorunma faizi
Hətta Volvo XC 90'ı üstəliyir. Yəni belə bir məsələdir. Və bu Mazda'nı Euro NCAP nəticələrinə görə dünyanın ən təhlükəsiz avtomobilidir. Dünyanın ən təhlükəsiz avtomobilinin sükanı arxasındayıq. Yəni bu hətta marketinqdə istifadə olunan bir məsələdir. İkinci bir məsələ, yəni bu niyə görə təhlükəsiz sayılır, hardan götürmüşük bunu məsələni, onu sizə aydınlaşdırmaq üçün dedim. İkinci bir başqa məsələ isə bu avtomobilin bax dizaynı, yəni ön hissəsi, interyeri sürücüyə yönəlikdir. Yəni display, hava vurucuları, tutaq ki, belə istiqamətlənib sürücü tərəfə. Yəni burada əsas sürücüdür təəssüratı var. Üstəgəl Mazda CX-30'un sükan arxasında olanda bu sənin maşınındır anlamı gələcək. Yəni bu sürücüdür, kimisə daşıyır anlamı gəlməyəcək. Bəzən yenə maşınlar var, otursan sükanısa, sənə maşın sahibi kimi görmürlər. Səni sadəcə maşını sürən bir şəxs kimi yanaşırlar. Bu məsələ var. Ona görə bu tipli şeylərdə bu maşın, bəli, bu avtomobilin sahibidir məsələsi ortaya çıxır. İkinci bir məsələ 150 at gücüdür. Bu avtomobil 150 at gücü ilə, mən atıram onu sport rejimə, artıq dövrlər anı artır. O deməkdir ki, maşın sporta hazırdır və mən qaz verirəm. Qəşəng. Yəni, burada Tiptronic 6 pilləli sürətlər qutusudur və fikir verdinizsə, bəli, 10 neçə saniyə, 10.3 saniyə yığır, 10.4 saniyə yığır 0-dan 100-ə. Amma sürətlər qutusunun düşünməsi daha az baş verir, yəni daha az düşünür və daha maşın daha qıvraq olur, məsələn. Çox qəşəng. Yəni, sportiv xüsusiyyətləri də sənə verir ki, sən bu maşın idmançı üslubundadır, bu maşın sənə güc də verir, 150 at gücü. 4x4, 150 at gücü şəhər üçün məncə ən ideal variantlardan biridir. Bir, sən dizaynda uduzmursan, yəni avtomobil dizayn olaraq həqiqətən çox yaxşıdır. İki, sən bu avtomobilin rahatlığında uduzmursan. Bu dəqiqə avtomobil həqiqətən rahatdır və yumşaqdır. Nahamarlıqdan bax, keçdim. Hiss elədim ki, nahamarlıqdan keçir. Amma o mənim bədənimdə o qədər göstərməz. Yəni, dizayn olaraq və təhlükə yumşaqlıq olaraq həqiqətən çox yaxşıdır. Sükan bir qədər sərtdir. Amma, yəni, hidravlik sükandı və rahat idarə olan biləndir. Yəni, ergonomik sükandı. Hər şey barmağın altındadır və aktiv təhlükəsizlik sistemi belə səni mühafizə edir. Yəni, yaxında avtomobil varsa, onu sənə göstərəcək, güzgüdə göstərəcək, məlumat verəcək, zolaqdan çıxanda səni zolağa təzdən geri qaytaracaq. Yəni, bütün bu sistemləri mən hər dəfə test edirib sizə göstərmişəm. Yəni, bu Mazda'da da var, hamısında da texnologiya eyni cürdür. Yəni, Yapon texnologiyasıdır. Bu texnologiya heç sual da ola bilməz ki, yaxşı işləyir, yoxsa pis işləyir. Təbii ki, yaxşı işləyir və əla işləyir. Səs izolyasiyası bax belədir. Bu, ətrafda olan səs. Pəncərəni bağlayırıq. Bu isə real maşın salonunda olan səsdir. Hə, bu sinifdə sən belə tam səssizliyi, Rolls-Royce səssizliyi ala bilməzsin. Mümkün deyil. Onda maşın qiyməti daha başqa olacaq. Amma ümumilikdə belə çox belə səssizliyi, bilmirəm neçə kiloqram bu səs izolyasiyasından istifadə olunub burada. Amma səssiz olduğu görünür. Hə, mühərikin səsini eşidirik. Əgər kapotun altını sizə göstərəndə o hissəni izolyasiya eləsəydilər, üstünü bağlasaydılar, kapotun altında olan nazik izolyasiya sistemini daha qalın etsəydilər, məncə daha yaxşı səssiz, yəni mühərikin də səsini az ötürən bir avtomobilə rast gələcəkdi. Amma burada biraz belə o səsi bizə ötürür. Amma çox yaxşıdır. Dinamikasına söz ola bilməz. Sürətlər qutusu səhvsiz işləyir, vaxtında reaksiya verir və qazı basım dərhal keçirdi. Üçüncüsü, öndə Macpherson-dır, arxada adi palkadır. Və crossover olmasına baxmayaraq, Mazda 3-ün bazasındadır, bu
platformadan yeni istifadə edirlər. Yeri gəlmişəm, bu platforma artıq digər Mazda ailə üzvlərinə də keçəcək. Həm texnologiya olaraq, həm də sistem olaraq. Yəni sedan kimi idarə olunur. Yəni crossover, amma sedan rahatlığı, sedan dinamikası var. Yəni çox yumşaqdır. Bu da idarə etmədə sizə xoşunuza gəlir. İdarə etməsi çox xoşunuza gələcək. Sükan qızdırıcısı var, amma sükan qızdırıcısı ancaq sükanın kənarlarına aiddir. Yuxarı hissələri yox. Yəni bu onun bu minuslarından biridir. Yəni bu tam elə də. Və bu isə plastikdir. Yəni buna rəngli dəri çəksəydilər əla olar. Belə isə Mazda CX-30 mənim nəyi ilə xoşuma gəldi? Son olaraq gəlin sizə onu bildirim. Mazda CX-30 çox qəşəng maşındır. Bəli, bu rəng biraz üstünə toz götürən və tozu bildirən rəngdir. Yəni daim əlinizdə bir quru əsgə olmalıdır ki, onu təmizləyəsiniz. Amma dizayn və rəng superdir. Yəni mən almalı olsam Mazda məhz bu rəngdə alaram seçilmək üçün. Dizayna görə siz axında seçiləcəksiniz. Unikal dizayndır. Unikal dizayn imzasıdır. Başqa avtomobillərə bənzəmir. İki avtomobil manevrlidir. Burada iki turbo olsaydı, bu daha dinamik olacaqdır. Amma belə dinamikası pis deyil, yaxşıdır, gedər. Kompakt crossover axtarırsınız. Fiziki düymələr daha çoxdur. Sensor düymələr yoxdur. Bunu da biləsiniz. Bəzən fiziki düymələrin çox böyük üstünlükləri var. Bəzən sensorların və ya texnologiya olaraq daha böyük üstünlükləri olur. Salon işlənməsi, materialların keyfiyyəti, onların hazırlanması yüksək keyfiyyətdədir. Amma bəzi şeyləri edə bilərdilər. Məsələn, simsiz şarj etmə edə bilərdilər. Arxaya 101 verə bilərdilər. Onun mənfi tərəfləri. Amma avtomobil ümumilikdə, əgər siz bu segmentdə daha biraz premiuma yaxın, o şeyə yaxın avtomobil axtarırsınızsa və hesab edirsinizsə ki, bu avtomobil sizə uyğun bir avtomobildir, zövqünüzə uyğun avtomobildir, gedib əldə edə bilərsiniz. Çünki mənə görə yaxşı avtomobildir. Üstəgəl bu avtomobili, yəni Körzonada avtomobil olduğunu xəbər edirəm. Üstəgəl bu avtomobilin digərlərindən fərqləndirən, məsələn, Koreya, Çin və ya Amerikada fikirləşir ki, bizim insanlar hələ deyirlər, Yapon keyfiyyəti, Yapon uzunömürlüyü, Yapon. Bu da sizə Yapon Mazda. Növbəti avtobazda görüşərik. Qismət olsa.